Laçından daha bir xəbərimiz var. Deməli, Laçında növbəti əmək yarmarkası təşkil edilib. Aktiv məşğulluq tədbirində dövlət və özəl sektorundan 24 işə götürən iştirak edib və müxtəlif fəaliyyət sahələri üzrə 253 vakansiya təqdim olunub. Yarmarkada sakinlərə vakansiyalar, iş öhdəlikləri haqqında məlumat verilib. Müraciət edən şəxslərin CV-ləri qəbul edilərək nəzərdən keçirilib. Uyğun namizədlərin qeydiyyatı aparılıb. Bu, artıq Laçında təşkil olunan 4-cü əmək yarmarkasıdır.